Bugün Bakı Dövlət Universitetində rektor Abel Məhərrəmov narazı tələbələrlə görüşüb. Görüşdə tarix müəlliminin ondan rüşvət tələb etdiyini bildirən 4-cü kurs tələbəsi Rahilə Kiçiyeva rektorun əks reaksiyası ilə qarşılaşıb. Rektor həmin tələbə ilə bağlı məhkəməyə müraciət edilməsi və universitetdən uzaqlaşdırılmasına tapşırıq verib. Tarix fakültəsinin 4-cü kurs tələbəsi, ixtisasım regionşünası Kiçiyeva Ramilə Xan Ramizqızı 023-cü qrupdan. Özüm şahid övladım, atasız böyüyən bir insanım. Bugünə kimi rüşvət heç vaxtı heç kimə verməmişəm. Yanvar ayının 17-si Rusiyanın Kafkas tarixindən fəndindən imtihan vermişəm. Nəticələrim yaxşı olmağını baxmayaraq məndən 70 manat pul istəyib müəllim. Və müəllim mənə deyil, sən mənə pulu verməsən, mən səni kəsəcəm. Mən kimə şikayət edeyim? Qaynar xətə zəng eləmişəm, qəbula getmişəm, Gültəkin Hüseynovanın qəbulunda olmuşam, kuratorla bugün danışacağım. Mart ayında Cənab Nazir Muavin qəbulunda olacağım. Nə oldu? Heç bir nəticə yoxdur. 25 nəfərin 12 nəfəri kəsilib. Nəyə görə? Cavablar göz qabağındadır. Nə vaxta qədər bu rüşvət qorluq olacaq? Nə vaxta qədər? Necə məhkəmədə cavab verəcək?
neçə dəfə yoxladım? 100 dəfə yoxladım 100 dəfə. O sənin qabiliyyətini bilirdin, tamam dəfə keçmiş. Ben burada yekə danışır. Görədin məhkəmədə cavab verəndə. Bir dəfə mən bunu eləyəcəm ki, o bizim tələbələrə dərs olur. Ki, yalan danışmaq olmaz. Bunu mən eləyəcəm. Bir dəfə deyəcəm. Mən rektor kimi, mənim rəhbəri elədim universitetə, fakültəyə şər attığına görə kollektivimiz içində tələbələr də təbii ki, yazacaq ki, belədir. Sən məhkəməyə gedəcəksin. Bütün qrupa yazdım ki, burada belə şey olmuyor. Bu zorla da deyir ki, mən o yoluna qiymət almalıyım. Utanmırsan sən.